Yenə ötən günlər düşür yadıma. Bir film misalı ağ-qara rəngli. Olub bitənlərdir düşüb payıma. Gah tutqun, gah açıq, aydın ahəngli. Kimlər gəldi getdi, nədən susuruq? Hər biri örnəkdir qalanımıza. O dünya haq dünya deyib dururuq. Amma uyğun gəlmir yalanımıza. Əşrəf, sən də elə yadda qalandan, elə bil ölmədin indi gələrsən, səsküylə şən şaqraq küçə dalandan, qapı maçıq qapı qəfil girərsən. Erkən köç elədin vaxtsız dünyadan, sanki heç doğulub yaşamamışdın, köç tutub övladdan, oğlu uşaqdan, hələ düz əməlli alışmamışdın. Hər yola çıxanda, postdan keçəndə, gözlərim axtarıb, arayır səni. Hər polis forması qiyafəsində səni canlandırır, çaşdırır məni. Ömürdür bir ucdan bitib tükənir. İnsanlar qum kimi bir-bir ələnir. Yaşlılar tez gedir, ölüb dincəlir. Yamanlar hələ də gəzib şəllənir. İlləri ötürüb qocalmır insan. Özü üçün yaşasa qocalır adam. El üçün çalışan yaşlanır, amma eloba içində ucalır müdam. Dünyamız başıboş, keyfli, nigaran. Burada baş çıxartmaq deyildir asan. Yaşadın el üçün daim durmadan. Gözəl yaşamaqdır ruhuna ehsan. Kaş gerçək olaydı düşündüklərim. Xəyallar həyatda yaşanılaydı. Arada rəhmətlik həzzlərimiz gözümüz önündə canlanılaydı. Nə qədər biz sağ yaşayacaqsan, qəlblərdə yurt salıb qalmışsan əşrəf, yenə saylandan sayılacaqsan, cənnətli yadını almışsan əşrəf.